Saatın mühüm studiyada Lalə Məmmədovadır. Hər vaxtınız xeyir. Anonslar. Azərbaycana rəsmi səfərə gələn Albaniya prezidentinin rəsmi qarşılanma mərasimi oldu. Prezident İlham Əliyevin Albaniya Respublikasının prezidenti Bayram Begay ilə təkbətək və geniş tərkibdə görüşü keçirildi. Azərbaycan və Albaniyanın birinci xanımları görüşdülər. Azərbaycanın vətəndaş cəmiyyəti təşkilatları Nikol Paşinyana açıq məktub ünvanladı. Beynəlxalq Ədalət Məhkəməsi Ermənistanın daha bir vəsatətini rədd etdi. Gecə saatlarında Ukrayna ərazisinə dronlarla növbəti hücum. Lvov şəhərindəki faciənin isə miqyası genişləndi. İspaniyanın Saragossa şəhərində sel fəlakəti yaşanır. Dövlət Meteorologiya Agentliyi fırtına ilə bağlı xəbərdarlıq etdi. İndi isə ətraflı ölkəmizə rəsmi səfərə gələn Albaniya Respublikasının prezidenti Bayram Begayın bugün rəsmi qarşılanma mərasimi olub. Azərbaycan və Albaniya diplomatik münasibətlərin 30 ilinin tamam olması ərəfəsində əlaqələrin şaxələndirilməsinə, əməkdaşlığa yeni ruh verməyə kökləniblər. Ancaq buna qədər də Bakı və Tirana arasında yüksək siyasi dialoq və müxtəlif sahələrdə sıx əlaqələr mövcud idi. Bu vaxtadək Azərbaycan və Albaniya arasında 8 sənəd, o cümlədən 2013-cü il aprelin 8-də Bakıda Azərbaycan Respublikası hökuməti və Albaniya Respublikası hökuməti arasında iqtisadi, sənaye və texnoloji sahələrdə əməkdaşlıq haqqında saziş imzalanıb. Bir faktı da xüsusi vurğu ilə qeyd etməliyik ki, Tirana Azərbaycanın ərazi bütövlüyünə də müxtəlif beynəlxalq platformalarda ardıcıl dəstək nümayiş etdirib. Albaniya prezidentləri ölkəmizə 5 işgüzar səfər, baş nazirləri isə 2 rəsmi və 2 işgüzar səfər eləyiblər. Azərbaycan prezidenti İlham Əliyev isə ötən il Albaniyada dövlət səfərində olub. Tərəflər hazırda enerji, infrastruktur, turizm, kənd təsərrüfatı, sənaye, qarşılıqlı sərmayə qoyuluşu, birgə müəssisələrin yaradılması kimi istiqamətlərdə əməkdaşlığın genişləndirilməsində maraqlıdırlar. Xüsusilə enerji sahəsi ilə bağlı indi tamamilə yeni vəziyyət yaranıb. 2022-ci ilin 18 iyul tarixində indi həyətində dayandığımız prezident iqamətgahında Azərbaycanla Avropa İttifaqı arasında enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumu imzalanmışdı. Bu bir il ərzində dünyada çox şey dəyişib. Xüsusilə Avrasiya yeni təhdidlərlə üz-üzədir və bütün Avropa kimi Albaniyada gecikmək istəmir və yeni çağırışlara adekvat reaksiya verməyə çalışır. Azərbaycan və Albaniya enerji sahəsində strateji tərəfdaşlıq əlaqələrinə malikdirlər. Albaniya Trans-Adriatik boru kəməri vasitəsilə Azərbaycan qazının alıcısı olmaqla yanaşı tranzit ölkədir və bugün Azərbaycan qazının nəqlində artan həcm və genişlənən coğrafiya Albaniya-Azərbaycan əməkdaşlığına da yeni ahəng verir. Eyni zamanda TAP konsorsiumu Albaniyaya 1,5 milyard avro dəyərində sərmayə yatırıb. Layihənin ömrü ərzində ölkəyə gözlənilən vergi ödənişləri isə 285 milyon avro olacaq. Prezident İlham Əliyev Albaniya Respublikasının prezidenti Bayram Begayı qarşıladı.
Qaravul fərağat. Soldan qarşılamaq üçün. Qaravula. Al. Fəxri Qaravul dəstəsinin rəisi Albaniya prezidentinə raport verdi. Cənab Albaniya Respublikasının prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaravul düzülüb. Qaravul rəisi polkovnik leytenant Quliyev. Dövlət başçıları Fəxri Qaravul dəstəsinin qarşısından keçdilər. Salam Azgar. Albaniya və Azərbaycanın dövlət himləri səsləndirildi. Azərbaycan nümayəndə heyətinin üzvləri Albaniya prezidenti Bayram Begaya, Albaniya nümayəndə heyəti isə Azərbaycan prezidenti İlham Əliyevə təqdim olundu. Fəxri Qaravul dəstəsi hərbi marşın sədaları altında Azərbaycan prezidenti İlham Əliyevin və Albaniya prezidenti Bayram Begayın qarşısından keçdi. Dövlət başçıları rəsmi foto çəkdirdilər. Rəsmi qarşılanma mərasimindən sonra Azərbaycan prezidenti İlham Əliyevin Albaniya prezidenti Bayram Begay ilə təkbətək görüşü olub. Bugün Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin Albaniya Respublikasının prezidenti Bayram Begay ilə geniş tərkibdə görüşü olub. Mr. President, dear guests, welcome. Once again, very glad to have opportunity to host you, Mr. President, on official visit. First of all, I'd like to express gratitude for hospitality during my visit to Albania last year. I'm glad that we have
established very close friendly relations, and political dialogue between our countries on high level has a very good dynamism. And of course it is an important factor to strengthen relations between our countries, which are, I would name them, excellent, and which is reflected in the mutual support in international institutions, and also a lot of practical activity on the ground with respect to issues of energy and economic development. We already exchanged views with you on bilateral agenda, on regional issues, on issues related to security and cooperation. And now in the presence of delegations will continue our dialogue. I'm really very glad that now Albania and Azerbaijan work as close friends and brothers, and the prospects for our cooperation is really very bright, because there is a very solid foundation, which is our friendship and mutual interests, and very clear vision for the future, how to move forward our bilateral ties and how to strengthen cooperation. Of course, an important factor as a basis for cooperation was issues related to energy development, and we already touched on that and will continue during delegations meeting, because we have more plans in that respect, which have been discussed with you during my visit and with other officials from Albania. So once again, Mr. President, welcome to Azerbaijan. Honorable President, dear friend, it's a great pleasure for me to meet you today here in great city, beautiful city of Baku. At the same time, I want to express you my heartfelt thanks for very warm and friendly hospitality you extended to me and to my delegation. I am convinced that the intensity of our meetings reaffirm again our commitment and common will to boost our relation between two countries, which under the spirit of the fraternal friendship and cooperation have been experiencing a dynamic development in recent years, both in political and economical. As you said, we have excellent relationship and we have to work to make excellent economical relation. I'd like to appreciate to you your personal contribution and commitment to this new page of our history of relation between two countries. This year we celebrate 30 years anniversary of our diplomatic relationship. Once again, thank you so much. Bugün Azərbaycan prezidenti İlham Əliyev və Albaniya prezidenti Bayram Begay mətbuata bəyanatlarla çıxış ediblər. Bununla bağlı hazırlanan geniş reportaja proqramımız ərzində baxa bilərsiniz. Azərbaycan prezidenti İlham Əliyevin və birinci xanım Mehriban Əliyevanın adından Albaniya prezidenti Bayram Begay və birinci xanım Armanda Begayın şərəfinə rəsmi lanç verilib. Azərbaycanda fəaliyyət göstərən vətəndaş cəmiyyəti təşkilatları Ermənistanın dağ mədən sənayesinin Cənubi Qafqaz regionunda ekoloji sabitliyi pozması barədə Baş nazir Nikol Paşinyana açıq məktub ünvanlayıb. Beynəlxalq ekoloji norma və standartları region əhalisinin hüquqlarını pozmaqda aparılan dağ mədən sənayesi işlərinin dayandırılması tələb edilir. Ermənistan ekosistemi ciddi şəkildə korlayan bir sıra müəssisələrin fəaliyyətini dərhal dayandırmağa çağırılır. Bunlara Zəngəzur mis molibden, Qafandakı dağ mədən, Əkərək mis molibden kombinatları, Göyçə vilayətindəki Daşdəm qızıl mədəni, Lori vilayətindəki Axtala mədəni, Qafan manqan, Ellər, Göyçə mis əritmə zavodları, Amuldağ qızıl yatağı daxildir. Arazidəyəndə yeni metallurgiya zavodunun tikintisi də dayandırılmalıdır deyə məktubda bildirilir.
Azərbaycanın dövlət sərhədini pozmaqda və ağır cinayətlər törətməkdə təqsirləndirilən Ermənistan vətəndaşı olan hərbi qulluqçular Avagimyan Arutyun Yurikeviç və Kazaryan Karin Aşotoviçə hökm oxunub. Sumqayıt Ağır Cinayətlər Məhkəməsinin hökmünə əsasən Arutyun Avagimyan və Karin Kazaryan 11 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Xatırladaq ki, erməni hərbçilər mayın 26-sında Azərbaycan-Ermənistan dövlət sərhədinin Zəngilan rayonunun Rəzdərə kəndi ərazisindən keçən hissəsində Ermənistan Silahlı Qüvvələrinin təxribat diversiya qrupunun qarşısı alınarkən saxlanılıblar. Beynəlxalq Ədalət Məhkəməsi Ermənistanın daha bir vəsatətini rədd edib. Söhbət Azərbaycanın Ermənistanla sərhəddə Laçın sərhəd buraxılış məntəqəsinin yaradılmasından gedir. Ermənistan mayın 12-sində bununla bağlı Beynəlxalq Ədalət Məhkəməsinə müraciət edib. Cenevrədə Ümumdünya Əqli Mülkiyyət Təşkilatı üzv dövlətlərinin assambleyalarının 64-cü iclası işə başlayıb. Əqli Mülkiyyət Agentliyinin İdarə Heyətinin sədri Kamran İmanovun rəhbərlik etdiyi Azərbaycan nümayəndə heyəti tədbirlərdə ikili, onlayn və bilavasitə rejimdə iştirak edir. Sessiyanın ilk günündə Əqli Mülkiyyət Agentliyi İdarə Heyətinin sədri Kamran İmanov Bern Konvensiyası Assambleyasının sədri seçilib. Ətraflı əməkdaşımız Firuzə Nadirin süjetində. Azərbaycan 1995-ci ildən Ümumdünya Əqli Mülkiyyət Təşkilatının, 2005-ci ildən isə qurumun müəlliflik hüququna dair müqaviləsinin üzvüdür. Ölkəmizin Ulu Öndər Heydər Əliyevin müəllifi olduğu, Prezident İlham Əliyevin qərarları ilə daha da təkmilləşən əqli mülkiyyət sistemi uğurlu fəaliyyəti ilə indi beynəlxalq əqli mülkiyyət sahəsinə də mühüm töhfələr verir. Azərbaycan nümayəndə heyətinin Ümumdünya Əqli Mülkiyyət Təşkilatının Baş Assambleyasının 64-cü sessiyasında ölkəmizi uğurla təmsil etməsi də bunu bir daha təsdiq edir. Baş Assambleya açılış mərasimində Ümumdünya Əqli Mülkiyyət Təşkilatının baş direktoru Darin Tank çıxış edib, gündəlik təsdiq edilib, sonra vəzifəli şəxslərin seçkiləri keçirilib. Əqli Mülkiyyət Agentliyi İdarə Heyətinin sədri Kamran İmanov yekdilliklə ədəbi və bədii əsərlərin qorunması haqqında Bern Konvensiyası Assambleyasının sədri seçilib. O 1986-cı ildə qəbul edilən əqli mülkiyyət üzrə ən mühüm sənəd olan 200-ə yaxın ölkənin qoşulduğu Bern Konvensiyasına MDB məkanından seçilən ilk sədrdir. Kamran İmanov 2019-2021-ci illərdə də bu vəzifəni uğurla icra edib. 2021-2023-cü illərdə isə Ümumdünya Əqli Mülkiyyət Təşkilatının müəlliflik hüququna dair müqaviləsinin assambleyasına sədrlik edib. Heç şübhəsiz, bu Azərbaycanda əqli mülkiyyət sistemində görülən işlərə verilən qiymətdir. Daha sonra Baş Assambleyanın iclasında Türkiyə, ABŞ, Albaniya, Rusiya, Pakistan, İsrail, Böyük Britaniya, Yaponiya və digər üzv dövlətləri nümayəndələri çıxış etdilər. Əqli fəaliyyət nəticələrinin, innovasiyaların ölkələrin iqtisadiyyatına, texnoloji inkişafına müsbət təsirindən danışdılar. Əqli Mülkiyyət Agentliyi İdarə Heyətinin sədri Professor Kamran İmanov Baş Assambleyanın iclasına onlayn rejimdə qoşularaq çıxış etdi. The next speaker is Azerbaijan and will be joining us remotely. Azərbaycan Respublikasının nümayəndə heyəti sizi Ümumdünya Əqli Mülkiyyət Təşkilatının üzv dövlətləri assambleyalarının 64-cü silsilə iclaslarının açılışında salamlayır və işinizdə uğurlar arzulayır. Agentliyin sədri Azərbaycanın əqli mülkiyyət sistemindəki islahatları diqqətə çatdırdı. Bildirdi ki, milli siyasət sənədlərinin müddəaları Ümumdünya Əqli Mülkiyyət Təşkilatının 2022-ci ildən 2026-cı ilə qədər olan dövr üçün orta müddətli strateji planının yaradılması ilə əlaqələndirilir. Yəni, əqli mülkiyyət milli innovasiya ekosisteminin formalaşmasında hərəkət verici qüvvə kimi nəzərdən keçirilir. The ideology of radical reforms carried out by the President of Azerbaijan Azərbaycan prezidentinin bütün sahələrdə həyata keçirdiyi radikal islahatların ideologiyasının əsasını yaradıcı sahibkarlıq, investisiyalar və rəqabət bazarları ilə yanaşı, əqli mülkiyyətin inkişafında innovasiyalara dəstək verilməsi təşkil edir. Təbiidir ki, burada sahələr arası yanaşmadan söhbət gedir. Həmin yanaşma əqli mülkiyyət kateqoriyası anlayışının yenidən dərk və təsbit edilməsini, iqtisadiyyat, sosiologiya və hüququn qarşılıqlı əlaqələri kimi öyrənilməsini nəzərdə tutur. Kamran İmanov rəhbərlik etdiyi agentliyin əqli mülkiyyətin qorunması istiqamətində təcrübəsini də bölüşdü. Agentlik öz fəaliyyətini göstərilən xidmətlərin səmərəliliyini və effektivliyini artırmaq, o cümlədən iddiaçıların ixtiraçılıq və patent fəaliyyətinin gücləndirilməsi, ərzələrə baxılma müddətinin azaldılması, ərzələrin verilməsi prosedurunun sadələşdirilməsi, bürokratik maneələrin aradan qaldırılması yolu ilə qurur.
Sonra tədbir digər ölkələrin nümayəndələrinin çıxışları ilə davam etdi. Qeyd edək ki, Ümumdünya Əqli Mülkiyyət Təşkilatının üzv dövlətləri assambleyalarının 64-cü sessiyası iyulun 14-nədək davam edəcək. Tədbirlərdə təşkilatın baş assambleyasının, eləcə də digər 17 assambleyanın növbəti iclaslarının, həmçinin Berin İttifaqı İcraiyyə Komitəsinin və Ümumdünya Əqli Mülkiyyət Təşkilatı Koordinasiya Şurasının iclaslarının keçirilməsi planlaşdırılır. Belarus və Qazaxstan əqli mülkiyyət idarələri ilə Əqli Mülkiyyət Agentliyi arasında əməkdaşlığa dair anlaşma memorandumlarının imzalanması da nəzərdə tutulur. Firuzə Nadir, Lalə Məmmədova, AZTV xəbər. Xəbər verdiyimiz kimi bugün Azərbaycan prezidenti İlham Əliyev və Albaniya prezidenti Bayram Begay mətbuata bəyanatlarla çıxış ediblər. Dear Mr. President, dear guests, ladies and gentlemen, welcome to Azerbaijan, Mr. President. I'm very glad to have opportunity to host you on official visit. We met many times in Baku, in Tirana, and now again in Baku on official visit. We pay very big importance to official visit of President of Albania. I'm sure the visit will strengthen close bilateral relations between our countries. I'd like also to use this opportunity to express gratitude to you, Mr. President, for hospitality shown to me and my delegation during my last year visit to Albania. I also would like to say that last year we hosted twice Prime Minister of Albania, and this March President was on a working visit to Azerbaijan. So only these visits demonstrate how close our relations are and how active our dialogue is. We created a very special dynamism in our bilateral ties based on friendship and mutual support. We're actively working in international organizations, supporting each other, primarily in United Nations and Islamic Cooperation Organization. And at the same time, we are very grateful to Albania for supporting Azerbaijan in the organizations where Azerbaijan is not present. And I already expressed my gratitude to Mr. President and the government of Albania for support to Azerbaijan during the last year's Francophonia Summit, where there was an attempt by one member state of Francophonia to pass a paragraph and to include the paragraph into a final document, a paragraph of anti-Azerbaijani substance. And Albania was the country which blocked that. And that was a demonstration of friendship, demonstration of strong commitment to basic principles of international law, territorial integrity and sovereignty of the countries. So even in the organizations where Azerbaijan cannot defend itself, we have brothers like Albania who did it. And we are very grateful for that. We discussed today, of course, the future political relationship between our countries, our joint activity in the international organizations. At the same time, definitely on our agenda was issues related to trade, economy, and investment opportunities. Once again, I reiterated that Azerbaijani investors are ready to seriously consider investment projects in Albania, whether it's in tourism or agriculture or in any other area. I think that in the coming months we will have more information about that. And that will open also a new page in our relations. Because so far, main factor of our cooperation was related to energy sector. And this cooperation is important not only for our countries, but for a big number of countries, particularly TAP, which is a part of Southern Gas Corridor, which crosses Albanian territory, now is a source of energy security. And taking into account the active work
of Azerbaijan and European Union on gas supply issues, and the document which was signed between European Union and Azerbaijan on strategic partnership in the energy area. All these, of course, are important factors for close cooperation between our countries, because energy security for many European countries is provided also through Southern Gas Corridor. And the number of these countries is growing. Azerbaijan's gas exports to European Union market is growing, the volumes are growing, and the geography is being expanded. And by the end of this year, we expect more countries, members of EU, to start to receive natural gas from Azerbaijan. Also, one of the topics of discussions during our previous communications was the project of gasification of Albania, and the pilot project have been selected. And as we were informed today by members of delegations, everything goes according to the schedule. And by the end of the year, we will have already the feasibility study of that. And after that, I hope we will start immediately the investment that will be pure Azerbaijani investment in Albania to build a gas distribution network. And also we discussed how we can extend our infrastructure from Albania to the neighboring countries. I'm also very glad that we have now embassy in Tirana. That was also a decision which was made during my visit to Albania, and as soon as I returned back to Baku, the next day the decision was made, and now our embassy in Tirana already started its activity. So it demonstrates that there is a very strong mutual political will to develop our bilateral ties, and also those decisions which we adopt, all of them are being implemented. And I'm sure the same will be with respect to today's visit of Mr. President, and we agreed to have regular meetings, and at every meeting we will review what has been done and plan our future steps. So once again, Mr. President, welcome. I wish you a pleasant stay in Azerbaijan. Thank you, dear President. Honorable President Aliyev, thank you for the warm welcoming and for the hospitality. It's a great pleasure to be in Azerbaijan and to meet again with my friend, President Aliyev. This year marks 30 years since the establishment of diplomatic relations between our countries. I think we have many reasons to be proud of this relation, which today are better than ever. Therefore, I express my appreciation to President Aliyev for his essential contribution to further strengthen them. Last year, President Aliyev visited Tirana, marking the first visit of an Azeri president to Albania. I am satisfied that the impact of that visit was instantly reflected. It didn't take long, and the Parliament of Azerbaijan made the decision to open the embassy in Tirana. Albania, likewise, made the same decision to have an embassy in Baku in 2023. Both decisions will bring our countries even closer, will further strengthen the already excellent relationship, excellent political dialogue, as well as promote economical cooperation and beyond. We have many reasons to celebrate our 30th anniversary of friendship, so I brought to the President's attention some of other successful steps taken toward the rapprochement of the two countries. In May, took place the joint working group on economic, industrial, and technological cooperation between Albania and Azerbaijan. This working group marks an important step to further deepen relations in other spheres of vital importance. Therefore, the agreement to create a joint intergovernmental commission based on this working group
to be held in Baku in 2024 is a clear indication of the constructive spirit and understanding that exists between two countries. In addition, in the first month of this year, I had the opportunity to be part of the Global Baku Forum, another very important initiative for the exchange of experiences and best vision for the future of our countries and the planet. President Aliyev's extraordinary vision of a development and empower Azerbaijan on the 100th anniversary of his birth is easily palpable by anyone who comes and visits your country. The historical memory of what he has done for Azerbaijan will remain present and will serve in the development of the future of your country. Dear President Aliyev, Albania and Azerbaijan are closely linked through cooperation in the energy sector. TAP is already a consolidated success story. Albania's benefits from TAP have been numerous, both in economic plan but also in strengthening the Albanian strategic weight as a gateway and a regional hub for the energy. The Adriatic and Ionian gas pipeline will contribute even more to Albania's role as a gas distributor in the region. I reiterated to President Aliyev Albania's willingness to take quick steps in the framework of gasification of the country in close cooperation with Azerbaijan. Albania is a gas transit country is already a reality. Albania, as a beneficiary country of gas transmission, is an objective for the realization of which our country is committed to further deepening the cooperation. I emphasize to President Aliyev that Albania welcomes the increased attention of Azerbaijan in the development of regional energy projects, which will bring the countries of Western Balkan even closer and at the same time will strengthen their energy security position. Earlier, we also touched upon important issues in our foreign policy. I told the President that I closely follow the talks of the last few weeks in Washington between Azerbaijan and Armenia. Albania has supported and will support long-term peace in the South Caucasia region, mediated by reliable partners and international organizations. I reiterate to President Aliyev that Albania has always supported the territorial integrity of Azerbaijan and the implementation of the Security Council resolutions. Even in the Western Balkan region, dialogue is very important so that we can see each other, not through the grudges of the past, but through the possibilities of the future. I expressed my conviction that regional stability in Western Balkan is a necessary element. Kosovo and Serbia are negotiation parties in order to resolve any dispute and to build a new spirit of cooperation between each other. Respecting the agreement agreed by the parties, both between themselves and in international forums, must be points of orientation toward sustainable peace. Prosperity, not conflict, ought to be the guiding compass for bilateral and regional progress. The sooner something like that happens, the more beneficial it becomes for our people. With President Aliyev, we also discussed about the war in Ukraine. The presence of our countries at the Ukraine Recovery Conference is an indication of our will to look at a developed and peaceful Ukraine. On this occasion, we once again share our support for the territorial integrity of Ukraine. Help in critical moments is a gesture that peoples and states do not forget. That is how it was Azerbaijan's support for Albania after the tragic earthquake of November 2019. So I once again express my gratitude to the President Aliyev for being by our side in those difficult days. A friend in need is a friend indeed. The cooperation between Albania and Azerbaijan is best reflected also with international organizations. I expressed my conviction to President Aliyev that this very good piece of cooperation will
continue to be maintained in the future. The Culture Week of Azerbaijan will soon take place in Albania. So as the cities in Albania, those months are filled with tourists from all over the world. I am convinced that the Azerbaijani Culture Week will be a real celebration and an indication of how culture will bring people and societies closer together. Since I mentioned tourism, both our countries consider this sector a priority and a very important sector for the economy. For this reason, the deepening of cooperation, as well as the presence of Azeri investment, also in terms of tourism, are welcomed. The abolition of the visa regime is another way to bring our people closer together. And as I said, the President Aliyev is a man that promises brings to the reality. He told me today that that will be achieved very soon. Thank you, President. Dear President, dear Ilan, I believe it's obvious that since your visit to Tirana, our countries, with mutual goodwill and cooperation, have succeeded in translating the promises and commitments made into concrete actions. Let's today visit, like your visit, and all the high-level visits that our respective officials have exchanged recently, give another positive impetus in strengthening the relation between our countries. In conclusion, allow me, President, to thank you once again for the warm hospitality. It's truly a pleasure to be here in Baku. Thank you. Bugün Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın Albaniyanın birinci xanımı Armanda Begay ilə görüşü olub. AZTV xəbərə baxırsınız. Şuşanın içməli su təchizatı sistemləri yenidən qurulur. Bu məqsədlə yeni su anbarının inşası yekunlaşmaq üzrədir. Yaradılan yeni infrastruktur ağıllı su sistemi əsasında idarə olunacaq. Şuşa şəhərində dayanıqlı içməli su ilə təmin etmək məqsədi ilə yeni su anbarları inşa olunur. Şəhərin su təchizatı, kanalizasiya və yağış suları sisteminin yenidən qurulması layihəsi perspektiv inkişaf nəzərə alınmaqla 25 min nəfəri əhatə edəcək. İçməli su tələbatı mövcud kiçik Kirs zarıslı mənbələrindən eyni zamanda 2022-ci ildə istismara verilən zarıslı çay su anbarı hesabına ödəniləcək. Bu məqsədlə ümumi həcmi 6000 kubmetr olan 3 su anbarı layihələndirilib. Hazırda birinci anbarın tikintisi üzrə əsas işləri yekunlaşıb. Layihə çərçivəsində tutumu 1000 kub olan 2 ədəd su anbarının, 1 ədəd idarəetmə otağının və 1 ədəd gözətçi binasının tikintisi planlaşdırılır. Hazırda tikinti quraşdırma işlərinin ümumilikdə 60% tam olaraq icra olunmuşdur. Hal-hazırda idarəetmə otağında borlama işləri, su anbarlarında daxili və xarici izolyasiya işləri davam etdirilir. Ümumilikdə işlərin ilin sonuna qədər yekunlaşdırılması planlaşdırılır. Layihəyə əsasən Şuşa şəhərində 24 kilometr magistral su kəməri, 44 kilometr içməli, 42 kilometr tullantı və 41 kilometr yağış su şəbəkələri inşa ediləcək. Məhsuldarlığı sutkada 8000 kubmetr olan içməli su təmizləyici qurğunun inşası da planlaşdırılır. Suyun mənbədən götürülməsi, nəqli anbarların səviyyəsi, hidravlik rejimlər və digər proseslər SCADA sistemləri vasitəsilə onlayn rejimdə tənzimlənəcək. Vüsal Arifsoy, Rövşən İlyasov, AZTV xəbər. Azərbaycanda səfərdə olan Tacikistanın İqtisadi İnkişaf və Ticarət Naziri Hökumətlərarası Komissiyanın həmsədri Zavsigoda Zavki Aminin başçılıq etdiyi nümayəndə heyəti Fəxri Xiyabanda ümummilli lider Heydər Əliyevin məzarını ziyarət edib. Görkəmli oftalmoloq alim akademik Zərifə Əliyevanın da xatirəsi yad olunub. Daha sonra qonaqlar Şəhidlər Xiyabanını ziyarət edib, əbədi məşəl abidəsi önünə əklil qoyublar. İki ölkə arasında ticarət iqtisadi əməkdaşlıq məsələləri üzrə birgə hökumətlərarası komissiyanın 6-cı iclası keçirilib. Tədbirdə bir sıra dövlət qurumlarının nümayəndələri iştirak ediblər. Sonda komissiya iclasının protokolu imzalanıb. По нашим статистическим данным,
Statistik məlumatlara görə ötən il qarşılıqlı əmtəə dövriyyəsi cəmi 6,2 milyon dollar olub. Düzdür, bu rəqəm 2021-ci ilə müqayisədə 1,6% çoxdur. Bu ilin 5 ayının nəticələrinə baxdıqda görürük ki, hələlik artım tempi müşahidə edilməyib. Təbii ki, bu göstərici ölkələrimiz arasında ticarət, iqtisadi əməkdaşlıq potensialının göstəricisi sayıla bilməz. Əlbəttə, bu potensialın artırılması üçün hər bir imkan var. Bugün Azərbaycan iqtisadiyyatı regionda ən sürətlə inkişaf edən iqtisadiyyatdır. Bu işdə Azərbaycanda fəaliyyət göstərən və bu ilin aprelin 4-də Düşənbədə təqdimatı olan Ələt Azad İqtisadi Zonasının rolu böyükdür. Unikal qanunvericilik bazası, gömrük və vergi güzəştləri, infrastrukturun ideal olması iqtisadi fəaliyyət üçün münbit şərait yaradır. Bu baxımdan ölkəmiz Ələt Azad İqtisadi Zonasında ixraca yönəlik məhsulların istehsalında maraqlıdır. Ümid edirik ki, Tacikistandan olan sərmayədarlar da bu imkanlardan maksimum yararlana biləcəklər. Diasporla İş üzrə Dövlət Komitəsinin 21 Azərbaycan Diasporuna Dəstək Fondunun yaradılmasının isə 5 illik münasibəti ilə tədbir keçirilib. Komitənin və fondun diaspor tarixində mühüm hadisə olduğu bildirilib. Diasporla İş üzrə Dövlət Komitəsinin ümumilli lider Heydər Əliyevin xaricdə yaşayan Azərbaycanlılarla İş üzrə Dövlət Komitəsinin varisi olduğu vurğulanıb. Qeyd edilib ki, milli mədəni irsimizin qorunub saxlanması və xaricdə yaşayan Azərbaycanlıların mütəşəkkil təşkilatlanması, həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması istiqamətində müxtəlif layihələr həyata keçirilir. Dünyanın müxtəlif ölkələrindən təsis edilən koordinasiya şuralarının xaricdəki həmvətənlərimizin istifadəsinə verilən Azərbaycan evlərin, Azərbaycan dil məktəbləri buna bariz nümunədir. İsrail-Fələstin gərginliyi davam edir. İsrail Təhlükəsizlik Qüvvələrinin Nablus şəhərində keçirdiyi reyd zamanı 2 nəfər Fələstinli həlak olub. İsrail hərbçilərinin məlumatına görə bu həftə polisə atəş açmaqda şübhəli bilinən həmin şəxslər atışma zamanı öldürülüblər. Fələstinin Vafa xəbər agentliyi isə həmin şəxslərin evdə mühasirəyə alındığını və qətlə yetirildiyini deyir. Şahidlərdən biri Reuters agentliyinə müsahibəsində bildirib ki, evdən çıxan silahsız adam İsrail qüvvələri tərəfindən vurulub. Gecə saatlarında Rusiya ordusu növbəti dəfə Ukrayna ərazisinə dronlarla hücum edib. Cənub-şərq istiqamətindən buraxılmış 18 şahid dronundan 12-si vurulub. Digər 6 pilotsuz uçuş aparatının hansı əraziyə düşdüyü açıqlanmır. Ötən gün Lvov şəhərindəki faciənin isə miqyası genişlənib. Son məlumatlara görə yaşayış binasının raketlə vurulması nəticəsində 10 nəfər həyatını itirib, 40-dan çox adam yaralanıb. Raket hücumu nəticəsində həmçinin 50-dən çox mənzilə, onlarla avtomobilə ziyan dəyib. Ukrayna hərbi hava qüvvələrinin məlumatına görə hücum 10 ədəd kalibr tipli qanadlı raketlə edilib. Onlardan 7-si vurulub. İspaniyanın Saragosa şəhərində kəskin hava hökm sürür, güclü yağış və sel şəhərdə çətin vəziyyət yaradıb. Küçələri su basıb, avtomobillərin hərəkəti dayanıb. Dövlət Meteorologiya Agentliyi bugün fırtına haqqında da xəbərdarlıq edib, polis isə əhalini sel rayonlarına avtomobillə səyahət etməməyə çağırıb. Təbii fəlakətə baxmayaraq, İspaniyada ənənəvi San Fermin festivalı da start götürüb. Tarixi orta əsrlərə dayanan və adətən bir həftə davam edən festivalın ilk günü Pamplona şəhərinin küçələrində boğazına qırmızı yaylıq bağlamış yüzlərlə ağ geyimli insanı təqib edən döyüş öküzlərinin qaçışı ilə yadda qalıb. Təxminən 5 dəqiqə davam edən qaçış zamanı yalnız 4 nəfər yüngül xəsarət alıb. Bu ilki tədbirlər yazıcı Ernest Hemingway'in San Fermin festivalında iştirakının 100 illiyi ilə əlamətdardır. Hemingway məşhur Günəşlə doğur əsərini 1926-cı ildə məhz bu festivalın təəssüratı altında yazmışdı. San Fermin festivalında iştirak etmək üçün hər il İspaniyaya minlərlə turist gəlir. Və sonda qaynar xəttimizi diqqətinizə çatdırırıq. 051 511 1956 nömrəsinə zəng edib. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlar barədə məlumat verə bilərsiniz. WhatsApp və Telegram hesablarımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Hadisələrin inkişafını bizimlə AZTV xəbərlə izləyin. Eyni zamanda sosial şəbəkə hesablarımızdan da ən son məlumatları əldə edə bilərsiniz. Özünüzü qoruyun, növbəti buraxılışlarda görüşənədək.